Uşağın sağlamlığının bünövrəsi ana bətindən başladığı üçün məsuliyyət valideyn olaraq elə ananın öhdəliyində daha çox qalır. Uşağın valideynlərdən aldığı genlər uşağın həyat keyfiyyətində və ömrünü müəyyən etsə də doğulduğu andan məruz qaldığı ətraf mühit faktorları və səhvləri də xəstəliklərə səbəb ola bilir. Həzm problemləri uşaqlarda ən çox rast gəlinən xəstəliklərdəndir. Bəzən bu problemlərin arasında genlər yatsa da, bəzən səhv davranışlar ola bilər. Nəzərinizə çatdıraq ki, uşaqlarda ən çox rast gəlinən problemlər infeksiyalar, ihsal və allergik xəstəliklərdir. Bizi xəstəliklərdən qoruyan immun sistemimizin uşaqlıq dövründən daha zəif olduğu bir həqiqətdir. Buna görə də uşaqlıq dövründə baş verən bəzi xəstəliklər əslində immunitet sistemini gücləndirməyə kömək edir. Ancaq bu xəstəliklər çox vaxt qeyri-sağlam və balanssız qidalanma və işlənmiş qidaların istehlakı kimi yanlış davranışlardan qaynaqlana bilər. Uşaqlıq dövründə yaşanan həzm problemləri düzgün qidalanma və ya kifayət qədər ana südü qəbul etməmək səbəbiylə meydana gələ bilər. Ana südü həzm sisteminin sağlamlığı üçün çox vacibdir. Mütəxəssislər bildirir ki, ana südü içməyən uşaqlarda ihsal xəstəliyinə tutulma halları ana südü içən uşaqlardan 25 dəfə çoxdur. Uşaqlarda, əlavə qidalanmada olan uşaqlarda, xüsusən qida rasionunu seçərkən ana orada seçicilik etməlidir ki, daha çox xüsusən qəbizliyi olan uşaqdırsa, bunda lifli qidaların üstünlük təşkil etməsi, uşağın qida rasionunda meyvə və tərəvəzlərin, pektin, inulin tərkibli qidaların daha çox olması, kaliumla zəngin qidaların daha çox olmasını ana qida rasionuna bunların daxil etməlidir. Və qidadan karbohidratların, qlikemik indeksi yüksək olan qlutenli qidaların, müxtəlif emulqatorlar, dad vericilər, aromatizatorlu qidaların qida rasionuna çıxarılması məsləhətdir. Diqqət ediləsi məqamlardan biri də oturaq həyat tərzidir. Hərəkətin olması yalnız böyüklərdə həzm probleminə səbəb olmur. Eyni ilə uşaqlarda da həzm problemi yarada bilir. Allergik mənşəli qidaların qida rasionunda olmamalıdır. Dediyimiz kimi, qlutenli qidalar uşaqlarda daha çox allergiyaya yaradan bir səbəblər olur. Bağırsaqların keçirgənliyi pozula bilər bundan. Eləcə də qəbizliyə səbəb olan dediyimiz kimi, quru qidaların, quru xörəklərin, ayaqüstü qidaların, fast foodların uşağın qida rasionunda olmalı deyil ki, onların həzm prosesi də normal geçsin. Qeyd edək ki, uşaqlarda həzm probleminin bir çox səbəbi ola bilər. Buna görə də uşaqlara sağlam və balanslı qidalanma vərdişi öyrədilməlidir. Uşaqlar bağırsaqlarda zərərli bakteriyaların sayının artıra və faydalı bakteriyaları azalda bilən işlənmiş qidalardan uzaq tutulmalıdır. Uşaqlar yaşlarına uyğun olaraq idmanla məşğul olmalı və daha aktiv həyat sürməlidirlər. Bol su istehlakı və probiotiklər uşaqlarda və böyüklərdə həzm sisteminə və immun sisteminin dəstəkləyicisi təsiri göstərir. Tədqiqatlar göstərir ki, probiotiklər infeksiya nəticəsində yaranan ihsalın aradan qaldırılmasına kömək edə bilər. Bu səbəbdən həkim tövsiyəsi ilə uşaqların qida rasionunun probiotik qida və probiotik əlavə daxil edilməlidir. Fərid Yusif, Zaur Əliyev, STV Xəbər.